Salam, hər vaxtınız xeyir olsun. Dəyərlı kanal izləcilərimiz, bu gün Biləcəli qəsəbəsində mərkəzi prospekt yolunun yaxınlığında belə bir gözəl, 5 otaqlı, möhtəşəm həyət evimiz satışdadır. Evimizin xarici görünüşüdür. Gördüyünüz kimi evimizin fasadı ağlaydaşla üzrənlilibdi. Ev 2 e, sot torpaq sahəsində tikilibdi. Həyətinə 2-3 maşın tam rahat şəkildə yerləşir. Dəyərlı izləcilərimiz, burdurun evin Həyətinə giriş darvazasıdır. Gördüyünüz kimi həyəti genişdir. Həyətində belə içməli su üçün bulaq yeri nəzərdə tutulubdur. Həyətin özünə məxsus işıqlanması var. Və ə, ə, əlavə dekorativ ağaclar üçün yer ə, ə, nəzərdə tutulub. Dəyərli zərcərimiz, buradan isə evin əzir zəmsindən girişdir. Evimiz ümumi 9 daş kürsüdə tikilibdir. Mərtəbə arası monolit betondur, tam olaraq qoşa kubiklə tikilib. Yerə də evimizin xarici görünüşünü biz sizə təqdim edək. Gördüyünüz kimi gözəl bir dizayna malikdir. Biz indi keçək evin daxili ilə tanış olaq. Buyuruq biz riyə bilərsiniz. Hörmətli izləyicilərimiz, gördüyünüz kimi evimizin giriş dəhlizidir. Dəhlizin girişindən asalda ikinci mərtəbəyə çıxan gözəl dizaynlı maliyik belə bir pilləkanımızdır. Belə Pləkanımız canlısı stəra az ilə yığılıb və çox gözəl işləmələrlə də işlənibdir. İlkincə başlayaq biz. Qonaq otağımızlar. Dəhlizin girişindən solda bizim qonaq otağımızdır. Gördüyünüz kimi divarda tv stendin yerinəzarətləb. Geniş, belə bir işıqlı qonaq otağı var. Qonaq otağımızın tavanıdır. Evimiz mərkəzi prospekt yolunun lap yaxın bir məsafəsində yerləşir. Sənədləri bələdiyyə sənadıdır. Dəyərləndiricilərimiz evin kombisi, hamam otaqlarının aksessuarları ev sahibi tərəfindən qurulaşdırılıb təhvil veriləcək. Biz indi keçək. 1-ci mərtəbədə yerləşən Yataq otağımızla tanış olaq. Bu isə bizim 1-ci mərtəbədə yerləşən yataq otağımızdır. Hər bir otağa da günəş şüası tam rahat şəkildə düşür, heç bir maneə otaqların qarşısını kəsmir. Gördüyünüz kimi o bizim yataq otağımızdır, yataq otağının tavanıdır. Evimiz tam olaraq qoşaq büdlət kimi. Videomuzu axıra qədər izləməyi, kanalımıza abunə olmağı Və videomuzu bəyənməyi unutmayın. Kanalımıza da abunə olun ki, hər bir yeni videolarımızı görə biləsiniz. Dəyərliz izləyicilərimiz, burada isə bizim mətbəximizdir. Belə bir geniş, işıqlı mətbəxi var. Evin təmiri zamanı keyfiyyətli materiallarla istifadə olunubdur. Evimiz tam Üçüncü səviyyədə təmir olunubdu. Burda isə bizə birinci mərtəbədə yerləşən hamam otağımızdır. Gördüyünüz kimi hamam otağımızda istipolla yığılıb. Bu hamam otağımızın tavanıdır. Bu 6 kvadrat metrədir. Çox geniş və belə bir hamam otağı var. Burda isə piləkanımızın altında kladovkaçısıdır. Gördüyünüz kimi piləkanın altında da təmirdən çıxıbdır. Əlavə təmir olunub. Əlavə əşyalarınızı yığacaq belədir yerdir. Dəyərlizlərimiz biz indi qalxırıq ikinci mərtəbiyə. Otaqlarla tanış olaq. Buyurun izləyə bilərsiniz. Gördüyünüz kimi bu bizim İkinci mərtəbəmizin pilləkən qəfəsidir. Pilləkən qəfəsinin tavanıdır. Burdansa balkona çıxışdır. Evimizin balkonudur. İkinci mərtəbəmizdə yerləşir 3 yataq otağı və 1 xona qaldı. Evimiz ümumilikdə 5 otaqdan ibarətdir. Burda bizim ikinci mərtəbədə yerləşən yataq otağımızdır. Bu səhv deyim, ikinci bir yataq otağımızdır. Evimizin yeri əla bir yerdədir. Evə gələn küçə asfalt küçədir. Məktəb, bağça, ticarət mərkəzi, marshrutlar evi yaxınlığında keçir. Telefon nömrəmizi xatırladaq: 070 560 4840. Mansəzur əmlak agentliyidir. Dəyərli izləyicilərimiz, e, mülkünüzü, evinizi təcili satmaq istəyirsinizsə, bizə etibar edə bilərsiniz. Biz sizə öz köməkliyimizi edə bilərik. Bu isə bizim 3-cü yataq otağımızdır. Gördüyünüz kimi, hər bir otağa da günəş şüası tam rahat şəkildə düşür. Burda isə 2-ci mərtəbədə yerləşən hamam otağımızdır. Hamam otağımız yenədə olduğu kimi genişdir. İşıqlı da və isti polnaya yorulub. İzlədiyiniz üçün təşəkkür edirik.